Bu gündən etibarən Azərbaycanda xüsusi karantin rejiminin bəzi məhdudiyyətləri aradan qaldırılıb. Bunlardan biri açıq havadakı ictimai yerlərdə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilməsi tələbinin ləğv olunmasıdır. Ancaq qapalı məkanlarda maska istifadəsi mütləqdir. Eyni zamanda Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti ilə yanaşı həm də Azərbaycanın şəhər və rayonlarında yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları bərpa edilir, lakin həftə sonları ictimai nəqliyyatda həmçinin Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti dayandırılacaq. İddiadəki koronavirus infeksiyasının yayılmasının onun törədə biləcəyi fəsaddarın qarşısının alınması məqsədi ilə Azərbaycanda xüsusi qarantin rejiminin müddəti avqustun 1-nədək uzadılıb.